Sentyabr ayının 21-dən 23-ünə dək Gəncə Dövlət Dram Teatrında Powerlifting və Branch Press idman növü üzrə kişilər və qadınlar arasında sayca 17-ci Azərbaycan çempionatı keçirildi. Ölkə çempionatında Gəncə komandaları ilə yanaşı olaraq Bakı, Sumqayıt, Qazax, Mingəçevir, İsmayıllı, Şamaxı, Daşkəsən, Samux, Göygöl, Qax və Göranboy yığma komandaları da iştirak edib. Yarış təntənəli açılış mərasimi ilə başladı. Açılışda çıxış edən Azərbaycan Powerlifting Federasiyasının prezidenti Ələddin Əliyev tədbir iştirakçılarına Azərbaycan Powerlifting Federasiyasının fəxri prezidenti Sevil Əliyevanın təbrikini çatdırdı. Gəncə şəhəri Gənclər və İdman Baş İdarəsinin rəisi Mikhail Zeynalov isə çıxış edərək ölkəmizdə idmanın olimpiya hərəkatının inkişafından söz açdı. Daha sonra Azərbaycanın şanlı şöhrətli dövlət himni səsləndirildi. Ardından ölkə çempionatına start verildi. Azərbaycan Powerlifting Federasiyasının prezidenti Ələddin Əliyevin sözlərinə görə bu yarış ölkəmizdə powerlifting idman növünün inkişafına təkan verəcək. Bu birinci yarışdır. Rüfət Ağayevin demək olar ki, zonada Gəncədə bizim ikinci yarışımızdır. Gözəl təşkil eləyib və bizim tək məqsədimiz Gəncədə yox, biz Azərbaycanın bütün bölgələrində keçiririk. Şamaxıda, Cəlilabadda və yaxud Naxçıvanda biz yarışlar keçirmişik indi. Bizim planımızda var ki, gələcəkdə də belə gözəl tədbirləri daha başqa rayonlara keçirək. Çünki gənclərimiz, gəncləri idmana cəlb eləmək lazımdır. Sağlam bədəndə sağlam ruh olar. Ölkə çempionatında qalib gələn idmançılar ölkə yığmasının heyətinə cəlb olunacaqlar. Bu yarışda da demək olar ki, qalib olan idmançılarımız biz baxacağıq Beynəlxalq Federasiyanın protokollarına uyğun nəticə göstərmiş idmançıları. Amerikada keçirilən, Amerikanın Las Vegas şəhərində keçirilən dünya çempionatına vəsiqə qazanacaqlar. Powerlifting və Branch Press üzrə ölkə çempionatı 12 çəki dərəcəsində keçirildi. Dünya çempionu Azərbaycan Powerlifting Federasiyasının vitse-prezidenti Rüfət Ağayevin sözlərinə görə ölkə çempionatı yüksək səviyyədə təşkil olunub. Yəni burada hər bir xırda detala fikir verilib ki, yəni idmançı özünü komfortlu hiss eləsin. Bütün avadanlıqlar yəni dünya standartlarına cavab verən avadanlıqlardır. Hansı ki, xarici dövlətlərdən gətirmişik. Yəni onları məhz zamanda istifadə edirik, beynəlxalq yarışlarda da istifadə edirik. Və gördüyünüz kimi, yəni heç bir avadanlıqdan, təşkilatdan heç bir əziyyət çəkmədik. Powerlifting və Branch Press üzrə ölkə çempionatında qaliblərin xalları 3 hərəkətin cəminə görə, qaldırdıqları ağırlığa görə hesablanır. Belə ki, birinci hərəkətdə ştang ilə çiynində oturub durma, ikinci hərəkət ştangı sinədən uzanıqlı vəziyyətdə qaldırmaq və üçüncü hərəkətdə ştanganı döşəmədən qaldırma nəzərə alınır. Həmçinin atletlər 4 divizyonda mübarizə aparır. Burada powerlifting üzrə təchizatlı və təchizatsız və bench press üzrə təchizatlı və təchizatsız mübarizə daxildir. Ölkə çempionatının ümumi mükafat fondu 10.000 manatdır. Bu mükafat dünya çempionu Rüfət Ağayevin son dünya çempionatında qaldırdığı 450 kg çəki dərəcəsini əldə edən idmançıya qismət olacaq. Powerlifting və Branch Press üzrə ölkə birinciliyində qalib gəlmiş digər idmançılar isə pul mükafatı, fəxri fərman, medal və kubuk ilə təltif olunacaqlar.